Artıq vaxt gəlib çatdı. Gündəm zamanıdır. Show biznesimizin gündəmini sirkələmək əsil yerinə düşər. Bu dəfə də super tanınmışlar, şok açıqlamalar, qalmaqal və həyəcan. İzləyək və bilək. Səhnəmizin həmişə parlayan ulduzu Röya 8 martdan danışdı. Bəs görəsən super ulduz kimi təbrik etməyi düşünür? Yəqin ki, bir dənə anamı telefonla təbrik edə bilərəm. Sonra yeşimdən xahiş edəcəm ki, onun gülünü aparsın. Bəs sonra? Başqa Nailə xanımı təbrik edə bilərəm. Məni çatdırıb kimə podarka alım ki? Kənan qəşən doldurur bagajını. Hamısını yavaş bayılır öz adından. Belə.